Ölkədə belə bir şey olmamışdı ki, bir muğam müsabiqəsində iki dəfə eyni rayonda tədbir keçirilsin. Və orada təbii ki, Vaqif müəllimə bizim Ağdam camaatının, Ağdamlıların qonaqpərvərliyindən irəli gəldi ki, hər dəfə onları çox yüksək səviyyədə qarşıladılar və hətta onlar üçüncü dəfə də istəyirlər gəlməyə. Dedim, inşallah gələn dəfə. Və bu gün də biz... Yaşasın 16 milli qəhrəmanın 6000-dən artıq şəhidi olan Ağdam. Əlləriniz var olsun. Sıra Ağdamdır da. Özü göstərməli. Valla, Muğamın beşiyi, Mursiqinin beşiyi. Muğamın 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 beşiyi.